Salam şagirdler. Hal-hazırda 9-cu siniflər üçün ürəyin quruluşunu izah edəcəm. Bildiyimiz kimi bu qan damar sisteminə aid mövzudur. İlk növbədə istəyərdiniz sizinlə yadınıza salaq. Bir xatırlayaq görək, biz neçə kameralı ürəklər keçmişik, hansı quruluşda ürəklər keçmişik sizlərlə. Demək, ilk növbədə əslində burada bu ürəkdən başlamaq istərdim. Bu, balığın ürəyidir. Bildiyimiz kimi, balığın ürəyi iki kameralıdır. Bir qulaqcıq və bir mədəcikdən ibarət. Və gördüyümüz kimi, balığın ürəyində həmişə venoz qan var. Balıqda bir qan dövranı var. Çünki ürək kameraları bunun ikinci qan dövranı olmağını, olmağı üçün uyğun deyil. Çünki bunlarda yalnız iki kameralı ürək var. Və ürəklərin dəmişi venoz qandır. Bunu da yenə də vurğulayıram. Keçək bu ürək barədə danışaq. Bu ürək suda quruda yaşayanların, yəni sırf burada olan ürək qurbağanın ürəyidir. Artıq qurbağada üç kameralı ürək var. İki qulaqcıq və bir mədəcikdən ibarətdir. Ümumiyyətlə, bunu vurğulayım ki, heyvanlar aləmindən başlamış insan da daxil olmaqla, heyvanlar aləmindən yəni başlayaraq ondan sonra bütün məmmələr eyni zamanda insanı da nəzərə alaq ki, insanda da ürəyin sağ hissəsində venoz qan, sol hissəsində isə arterial qan var. Yəni, biz burada sağ-sol deyə qurbağalarda ancaq qulaqcıqları ayıra bilirik. Demək ki, qurbağanın ürəyinin sağ qulaqcığında venoz, sol qulaqcığında isə arterial qandır və bunların hər ikisinin axarı da bir mədəciyə açıldığına görə məntiqən burada qarışıq qan olmalıdır. Demək, bunlarda artıq 3 kameralı ürək olduğuna görə biz deyə bilərik ki, 2 qan dövranı olma ihtimalı var. 2 qan dövranı artıq 2 dəfə suda qurda yaşayanlarda əmələ gəlib. Sonra keçid alaq bu ürəyə. Bu ürəkdə görürük artıq balaca bir ara kəsmə var. Demək, suda burada yaşayanlardan ürəyindən bu ürəyi fərqləndirən nədir? Əlbəttə ki, o ara kəsmə. Demək, bu sürünənlərə aiddir. Qurbağalarda, mədəcikdə ara kəsmə, ümumiyyətlə, yarımçıq ara kəsmə də yoxdur. Artıq sürünənlərdə yarımçıq ara kəsmə var. Amma buna baxmayaraq qan yenə də qarışır. Çünki bu tam birləşməyib bu hissəyinə. Tam birləşmədiyinə görə qan hələ ki burada qarışır və orqanlara qarışıq qan getmiş olur. Yenə də sürünənlərdə də iki qan dövranı var. Keçək, biz bilirik ki, ümumiyyətlə biz şəkildən danışanda, orqanların şəklindən danışanda qarşımızda olan şəkli qarşımızdakı adam olaraq düşünürük. Yəni, bizim sağımız həmin insanın solu nəzərə alınır, doğrudurmu? Eynisini biz şəkildə nəzərə almalıyıq. Bizim sağımız şəklin solu hesab olunmalıdır. Yəni, əslində, baxın, bura diqqət etsək, bu hara vurulmuş olur? Yəni, mənim bayaq dediyimi nəzərə alsaq, sağa vurulmuş olur. Biz də bilirik ki, sağ aorta qövsü hansı canlılardadır? Əlbəttə ki, quşlardadır. Ona görə biz bu ürəyi nəyə aid edəcək? Quşlar sinfinə aid edəcək. Yəni, 4 kameralı ürəkdir burada da. Artıq ilk dəfə düzdür sürünənlərdə yaranıb onu deyək, 4 kameralı ürək ilk dəfə timsahlarda yaranıb. Amma ümumiyyətlə, həm bədəndə, həm ürəkdə 2 növ qan artıq sırf quşlara aid bir xüsusiyyətdir və burada sağ aorta qövsünə aid olduğuna görə biz bunu vurğuluyuruq quşlara. Çünki timsahda 2 aorta qövsü var və damarda qan qarışdığına görə ürəkdə 2 qan olmağına baxmayaraq bədənlərində 3 növ qan olurdu. Bunu vurğuladıq biz quşların ürəyi oldu, çünki məhz sağa döndü aorta qövsü. Amma burada baxsaq, bizim sağımız, amma şəkli solu. Ona görə də burada sol aorta qövsü olduğuna görə biz artıq bu ürəyi məməllər və ya insana aid edə bilərik. Yaxşı, gəlin baxaq, artıq insanın ürəyinin quruluşu nə şəkildədir? Gəlin birinci kameralardan danışaq. Biz bilirik ki, insan ürəyi də 4 kameralıdır və insanın ürəyində hansı əzələ var? Əlbəttə ki, ürəyin eninə zolaqlı əzələsidir. Biz bu barədə geniş danışmışıq, yəni videolarımızda paylaşmışıq. Və gəlin ilk növbədə kameralara baxaq. Əlbəttə ki, ürəyin yuxarı hissəsində olacaq qulaqcıq, bu hissələr qulaqcıqdır. Yenə də diqqət edək, sol qulaqcıq və sağ qulaqcıq. Yəni, mənim sağım, amma şəklin sola hesab olunur. Ona görə buna mütləq diqqət edin, ümumiyyətlə, bütün orqanlarda. Və aşağı hissədə mədəcikdir. Gəlin, indi baxaq, biz bilirik ki, bizim ürəyimizi sağından solundan ayıran
tamam bir bütün bir ara kesme var. Yani bizde insan organizminde kan karışmır. Yani sağ hissede venoz, sol hissede ise arteriyel kanımız var. Bunu vurguluyoruz. Çünkü bütün canlılarda belə de eğer ürəyin sağ ve sol hissesi varsa artık bunu bilin ki sağa həmişe venoz, sol ise arteriyel hesap olunur. Sonra, yani burada neye qeyd edilir əsas sizdə? Əslində şəkil üzrə tam görsənir. Baxın, bu sağ mədəcikdir, bu isə sol mədəcik divarıdır. Əslində baxanda burada əzələlərdə böyük bir fərq bilinir. Çünki sol mədəcikdən ən böyük damar çıxır və bu damar aorta, sol aorta bölgüsüdür insan orqanizmində və bu damara qan vurmaq və bu damarın içini qanla təmin etmək, tamamən doldurmaq sol mədəcin üzərinə düşdüyünə görə və biz də bilirik ki, hansı əzələ daha çox işləyirsə, ona daha çox qan gəlir və ona görə də o hissənin böyüməsinə səbəb olur, daha çox inkişaf etməsinə səbəb olur. Deməli, həqiqətən də sol mədəcik daha çox iş gördüyünə görə onun divarı sağ mədəcin divarından qalındır, bu öz yerində. Amma ilk növbədə ümumiyyətlə qulaqçıqların divarı ilə mədəciklərin divarını müqayisə etmiş olsaq, qulaqçıqlara qan tökülür, amma mədəciklərdən qan vurulur damarlara. Yəni qulaqçıqlar böyük bir belə deyək də, çox da enerji sərf etmirlər. Düzdür, yığılaraq qanı mədəciyə vururlar, amma burada da böyük bir belə deyək, enerjiyə, böyük bir təzyiqə ihtiyac olmur deyə qulaqçıqların divarı mədəciklərin divarından nazikdir. Mədəcikləri də müqayisə etdikdə isə sol mədəcin divarı sağ mədəcin divarından qalın oldu. Bu oldu kameraları və əzələsi haqda ürəyin. Gəlin ora birləşən damarlar haqqında da baxaq. Mən artıq hardasa qeyd etdim. Demək bu bizim ən böyük damarımız aorta damarıdır. Bu ağciyər arteriyasıdır. Ağciyər arteriyası biz bilirik ki, ağciyərə qan aparan damardır. Doğrudur. Biz sadəcə buna diqqət edək. Biz ümumiyyətlə qeyd etmişdik ki, ürəkdən çıxan damarlar arteriya, ürəyə gələn damarlar isə vena damarlarıdır. Baxmayaraq damarın içində necə qan var. Düz, biz məntiqən düşünürük ki, arteriya damarıdırsa, içində arterial qan daşmağı məsləhətdir. Daha məqsədə uyğundur. Düzdür, bu məntiqən belədir, amma bizim istisna damarlarımız var, şagirdlər. Hansılar ki, arteriya adlanır, amma içində venoz qan daşıyır və ya hansı ki, vena adlanır, amma içində arterial qan daşıyır. Yəni, bunları mütləq diqqət etmək lazımdır. Bəli, bizim aorta damarımız ən böyük arteriyamızdır. İçində də arterial qan daşıyır. Amma bir də diqqət edək. Yəni, bu da ürəkdən çıxan damardır. Görürsünüz mü? Oxu. Bu da ürəkdən çıxan damardır. Və bunun adı ağciyər arteriyası. Amma baxırsınız necə göy rəngdə göstərilir. Bu o deməkdir ki, arteriya olmasına baxmayaraq içərisində venoz qan daşıyır. Bu məntiqən belə olmalıdır. Çünki ağciyər arteriyası ağciyərlərimizi qan aparır, təmizləyib gətirmək üçün. Demək, ona görə də içində venoz qan daşımalıdır. Və yuxarı boş vena, aşağı boş vena, bunlar da ürəyə birləşən damarlardır. Bunlar da böyük qan dövranından ürəyə gələn damarlardır. Ona görə də nə adlanır? Şagirdlər vena adlanır. Bunlar da vena damarıdır. İçində də venoz qan daşıyırlar. Əslində bu damarlar haqda, istisna damarlar haqda biz geniş şəkildə növbəti videolarımızda danışacağıq. Bunu qan dövranlarında tam şəkildə sizə izah edəcəm. Aha, ürəyə birləşən damarlar budur. Gəlin indi ürəkdəki qapaqlardan danışaq. Şagirdlərinə kimi qapaqlar var ürəkdə. Ürəkdə taylı qapaqlar, bir də aypara qapaqlar var. Taylı qapaqlar, baxın, bu qapaqlardır. Qulaqçıqlarla mədəciklər arasında yerləşən qapaqlardır. Ürəyin solunda yerləşən iki taylı qapaq, ürəyin sağında yerləşən isə üç taylı qapaqdır. Yəni, bu hissə üç taylı, bu hissə isə iki taylı qapaqdır. Demək, nədir? Qulaqçıqlar yığılanda taylı qapaqlar açılır və qanı ötürür mədəciklərə. Bəs aypara qapaqlar hansılardır? Aypara qapaqlar isə mədəciklərlə damar arasında olan da qapaqlardır. Yəni, baxın, məhz bu damarlar aypara qapaqlardır. Üzr istəyirəm, bu qapaqlar aypara qapaqlardır və nə olur? Mədəcik yığıldıqda aypara qapaqlar açılır və qan ötürülür hara? Damarlara, yəni mədəcikdən damarlara ötürülmüş olur. Bir də vurğuluyuruq, qulaqçıqlarla mədəciklər arasında taylı qapaqlar yerləşir. Ürəyin solunda, yəni sol qulaqçıqla sol mədəcik arasında
2 taylı qapaq, sağ qulaqçıqla sağ mədəcik arasında isə 3 taylı qapaq yerləşir. Aypara qapaqlara keçdik. Aypara qapaqlar isə mədəciklə damar arasında yerləşir. Mədəcik yığıldıqda həmin qapaqlar açılır, qan ötürülür damarlara. Bu da ürəkdəki qapaqlar haqqında məlumat. Ürək sifri haqqında mən növbəti slaydımızda sizə geniş şəkildə izah edəcəm. Diqqətiniz üçün təşəkkürlər.